Salam değerli izleyiciler, her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Bilirsiniz ki, artık Nəcməddin Sadıqovun oğurladığı ölkədə iki gəmi Rusiyanın sərhədlərini keçib, amma bir gəmi saxlanılıb. Biz vaxtında deyəndə ki, 4 ay, 5 ay məndən əvvəl deyəndə ki, Nəcməddin Sadıqov xaindir. Nəcməddin Sadıqov bizim generallarımızı, zabitlərimizi, əskərlərimizin koordinatlarını verir və Azərbaycan hərbisində manipulyasiya eləyir və arxadan əskərlərimizi öldürdülərlərdən biridir. Bizi lağa salırdılar, nə bilim, məsxəriyə qoyurdular. İndi nə oldu? Həmən o insanlara səslənmək istəyirəm. Nəcməddin Sadıqov ölkədən qaçdı və milyardlar apardı. Amma siz elə necə az yalavac idiniz, təlxə idiniz, trolluq edirdiniz, bir günlərdə o gündəsiniz. Azərbaycan xalqı bir şey yaxşı anlamalıdır ki, Nəcməddin kimi xainlər Azərbaycan ordusunda çoxdur, yetərin dərəcəsindədir. Bizim bu xainlərdən təmizlənməyimiz bir yolu var. O da ki, İlham Əliyevin istifasıdır. İlham Əliyev ailəsi ilə birlikdə Azərbaycanı tərk eləməlidir və hakimiyyəti xalqa bıraxmalıdır. Bax, onda həqiqətən də demokratiya Azərbaycanda qurulacaq və belə deyək də, məhkəmə strukturlar qurulacaq və hər bir şey yenidən qurulmalıdır Azərbaycanda. İlham Əliyev Azərbaycan xainin düşmənidir. İlham Əliyev Azərbaycan xalqı ilə həqiqətən də belə desək, yumşaq dildə məzələnir. Bu insanın heç bir nə biliyi, nə təhsili yoxdur. Bu insan belə deyək də, keyf həyat bir yaşayır, narkoman bir həyat yaşayır. Bu insan Azərbaycan xalqı heç umurunda da deyil. Ona görə də hamınızdan xahiş edirəm ki, birləşək, hamımız bir yerdə bu Azərbaycanı xilas edəyək, bu mənfur düşmənlərdən.